Sabiq diplomat Emin Şaiq İbrahimov saxlanılıb. Qafqaz İnfonun məlumatına görə bu barədə vəkil Agil Layıç sosial şəbəkə hesabında məlumat paylaşıb. Məlumata görə o adam bıçaqlayıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi İrşad Hacıyev həmin paylaşıma rəy bildirib. Belə bir hadisə baş verib. Emin İbrahimov saxlanılıb. Bıçaq xəsarəti yetirdiyi şəxs xəstəxanaya yerləşdirilib, araşdırma aparılır deyə İrşad Hacıyev qeyd edib.